Başın kəpəyinə baxırsınız, kəpək bax, yəni başın dər vağə qabıqlarda hüceyrələri tüçülür də. Nə amil bu cür eləyir? Vaxtı baş məsələn soyuq ola və quru ola, o kəpəyin dərisi də o cür olacaq, tüçüləcək yerə də olacaq adi kəpək ya şorabı zeyri xop. Bənabərin cərə bərəks, yəni isti və rütubət verək. Badrənc buya giyahi, təbriz dəzatı, bəli, çox limonotu, bəli. Onu əgər çay təçin, əlbəttə dəmləməyələr, hətmən qaynar sunan, bir 5 dəqiqə gəlməyən, şölə kəminən, az şölə. Azayın, bəli, dəm çəkə, vəxti bir giyahi qoyuruq dəm çəkir, əsəri az olur. Vəxti qaynayır, həmən məvəki, bəli, kollə bədəni puşiş verir, elə bir başdan, bağırmaq, fərq sərdən ta dırnağa çəkir. Başdan ayağa qədər əsərli olur. Bənabərin, bu çay badrancı bu, istilahan deyirik. Əqəllən bir dəfə. Sopa nəşdə, bir dəfə cəzədən qabaq, əgər arada da içə bir umbanı çay, rütubət bəxşəyəlik, bəli. Və bir sərin şeylər ki, istilahən deyirik, sodanı çox eləyəcək, ya soğukluğundan qurulluğu çox eləyəcək, bunları yeməsin, məsələn, ədəs yeməsin, məcmə yeməsin, kələm yeməsin, xurma, xurma ilə, kələm ilə, badimcan istidir, vəli soda azadır. Bədəndə soda tolid eləyir və bayis elur bu cür olur. Bənabərin, bunları yeməsin. Qarç ki, məsələn, göbələk, məsələn, biz çox tövsiyə eləmirik bir onvanı. Bəli, doktor üzəyə deyəməli. Xatta babət yaxşı bax. Məmkəndir bir uşaq mizacı isti olar, rütubət olar, çün sinni də uşaqdır. Çox da ya heç əziyyət olmaya, vəli sin ki gedir 40-dan o yana. Amma çox ləzzət olur. Mizacı sin gedir soğukluğa və quruqluğa. Bənabərin, istedad tapır bu mərisiklərə. Amma xanda da bir söz deyim sizə. Əndəzəyi bir yox. Bəli, bir ehtidalla yemək lazımdır. Çünki biz də həqiqətən də hər gün yemirik ki, bizim xoraylarımız ümumiyyətlə elə deyil ki. Amma bizim tərəflərdə bir göbələk növü var. Bəli. Yer alma kimi olur. Kartof kimi olur. Torpağın altında olur. O zamanki bahar çox yağıntılı olur, keçir, onda olur. Həqiqətən çox ləzzətlidir. Çox da bahalı bir göbələk növüdür. Və hərəsinin bir faydası var, amma sizin gördüyünüz kimi o etidaldan qaçmaq lazım. Əlbəttə, biz yenə də dedik, təbbi mizacı qanun deyir, hər məntəqənin xordu-xoraki. Özü üçün yaxşı. O izmə, mərdum məntəqə, eybi yoxşa, zərər də eləmiyə, o fəslicə. Bölgədə o bölgənin meyvələri, bitkiləri və məhsulları. Bəli, o fəslidə ki, çıxdı, eşqal yoxdur yiyə. Bəli, ayrı fəslini saxlayaq, ya məsələn, aparırlar, məsələn, o zaman biz bu doğalın hamısını... Ambarlarda məsələn bunu cövərdirlər, həməşə yemək, bu qələtdir.